Ölkədə və dünyada baş verən ən mühüm hadisələrin geniş təqdimatı ilə ARB xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlminə Əli Əkbərli də axşamınız xeyir olsun. Anonslara nəzər salaq. Məhdudiyyətləri özlərindən iraq tutanlar da var. Hətta çəkiliş qrupumuzu görüb, bax bu şəkildə uzaqlaşanlar da olur. Deyir, zaman elə çıxır da. İdmanını eyvanında edib, havasını pəncərəsində alanlar da. Yollardakı vəziyyət isə həftə sonu qadağasında ikinci gün. Bir də görürüz ki, samavar qoyurlar, mangal çəkirlər. Mangal qalayıb, kebab çəkən kim, domino masasına toplaşan kim, çölə çıxa bilməyib, dama dırmaşanlar cərimələndilər. Həftə sonu qadağasında maksimum istifadə. Əvvəlki dezinfeksiyalar zamanı, əvvəlcədən xəbərdar etmiş olsa da, yenə də... Paytaxt yolları növbəti dəfə yoyuldu. Səhər saat 9-dan başlayan proses hazırda. Həftəyə virussuz başlayacaq küçələrin adlarını biləcəksiniz. Qardaşlardan biri öldü, digəri reanimasiyalıq oldu. Sumqayıtda baş verən hadisədə qarşı tərəfdə həyatını itirdi. Dəhşətli qətlin təfərrüatları. Diqqətiniz bizdə olsun, indi təfərrüatı ilə olacaq. Azərbaycanda bugün də rəqəmlər ürək açan deyil. 314 yeni yoluxanımız var. Müalicə olunub sağalanların sayı 125 nəfərdir. 73, 66, 64 və 62 yaşlı 4 nəfər virusun qurbanı olub və bununla da statistika belə dəyişib. İndiyə qədər müayən olunan yoluxma faktı 7553, ümumi sağalanlar 4149, ölənlərin sayı 88 nəfər, 3316 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir və həmin şəxslərdən 69 nəfərin vəziyyəti ağır, 80 nəfərinki orta ağır qiymətləndirilir. Testlərin də sayı bəlli olub 339876. Və hörmətli tamaşaçılar, bir daha xatırladım ki, bu nəticələr, yəni 3 gün öncə götürülən analizlərin nəticəsidir və bunu bir daha xatırladırıq. Və təəssüfləndirici daha bir xəbər gəlib, belə ki, aktyor Bəhram Bağırzadə də koronavirusa yoluxub. Koronavirus testinin nəticəsi pozitiv çıxan əməkdar artistin xəstəxanaya yerləşdirdiyi bildirilir. Öncə temperaturu yüksək olduğu deyilən Bağırzadənin hazırda vəziyyəti stabildir və müalicəsi davam eləyir. Və biz şəfah diləyirik əməkdar artistə. Həftə sonu qadağalarının bitməsinə saatlar qaldı. Ümumilikdə 2 gün paytaxtda əməlli başlı sakitlik yaşandı. Baxmayaraq ki, xırda pozuntular qeydə alındı və ən çox belə hallara məhəllə daxili ərazilərdə rast gəlinib. Bugün də səssiz Bakıda müşahidələrimizi davam etdirmişik və gördüklərimizə siz də baxın. Şənbə bazar tətbiq olunan küçəyə çıxma qadağasının ikinci və bu həftə üçün sonuncu günüdür. Səhər saatlarında paytaxtın müxtəlif ərazilərində mənzərəni fərqli gördük. Başlayaq məhəllə daxili məkanlardan. Küçələrdə, məhəllələrdə vəziyyət bax belədir. İnsanlar sanki karantin rejimi olmamış kimi sərbəst şəkildə küçələrdə hərəkət eləyir, zibil atan kim, iş görən kim, hətta çəkiliş qrupumuzu görüb bax bu şəkildə uzaqlaşanlar da olur. Cəmi 2 günlük olan həftə sonu qadağasına əməl etməyin niyə bu qədər çətin gəldiyini qaydaları pozanların özlərindən soruşduq. 2 gün evdə oturmaq çətindir mi? Bu qədər mi çətindir? Çətin deyil, prosto. Prosto nə? Əgər etsə deyil, zaman elə çıxır da. Qaydalara niyə riayət eləmirsiniz? Bilmək istəyir sadəcə olaraq. Məcburən çıxmışam. Nə məcbur eləyirsiniz? Məcbur eləyir ki, köçürük də, belə pinti getməyək, biraz təmiz getmək istəyirik. Bilmən çıxmışam da. Oldu, məndə də çıxmışam. Sizin sağlamlığınız üçün də ana? Çox. Bilirəm. Yəni son gündür. Bilirəm, maşallah. Bu günü gözləmək çətindir. Yox, çətin deyil, gül deyirik de. Mən içəridə boğuluram, nəfəs ala bilmirəm. Amma əsas küçə və prospektlərdə vəziyyət başqadır. Bu yerlərdə səssizliyi hökm sürür. Səhər idmanı eyvanda, təmiz havadakı nə qədər istəsən. Çəkiliş apardığımız vaxt səhər saat 09 radələrdir və hər kəsin Şamaxınka kimi tanıdığı bu ərazidə adi günlərdə insan əlindən tərpənmək olmursa, hazırda karantin qaydalarının tətbiq olunduğu sonuncu gün burada bir nəfər də olsa insan gözə dəymir.
İsti günlərdə insanlar üçün ən əvəz olunmaz yerlərdən biri yaşlılıqla əhatə olunan bax belə parklardır. Amma xüsusi karantin rejimi tətbiq olunduğu gündən etibarən bu parklarda yalnız boş oturacaqlar gözə dəyir. Həftə sonu qadağalarına əməl edənlərin sayı kifayət qədərdir. Könüllümü, məcburiyyətdənmi bu məsələnin başqa tərəfidir. Əsas odur, bu vəziyyət xəstəliyin yayılma tempinin azalmasına gətirib çıxaracaq. Qayda pozan, ara sıra gözə dəyən insanların da əsas məqsədi anlaması vacibdir. Bu qədər insan evdə oturursa, deməli, ümumi məqsədə xidmət etmək hər kəsin borcudur. Gündüz Vaqifoğlu, Sultan Məmmədov, Nəriman Hüseynzadə, ARB Xəbər. Əslində bu iki gündə çox sayda videolar çəkildi və paylaşıldı. Bunların arasında yaşayış binasının damında domino oynayanlar və kebab çəkənlər də var idi. Həyətə çıxmıram deyib, dama qalxan həmin insanlar cərimədən yayına bilməyiblər. Bakı Şəhər Baş Polis İdarəsi Binəqədi rayonu Qabil Süleymanov küçəsində yerləşən Xəzri yataqxanasının damında domino oynayanlar, eləcə də Nizami rayonunda Rüstəm küçəsi 13 ünvanında yerləşən yataqxananın damında kebab bişirənlərin saxlanılaraq cərimələnməsi barədə məlumat yayıb. Piyadalarla yanaşı, şəxsi maşını ilə evdən çıxıb qaydalara pozanlara da rast gəlinir. Baş Dövlət Yol Polisi İdarəsi bu cür şəxslər barədə rəqəmləri də açıqlayıb. Əməkdaşlarımız da evdən çıxma qadağasının ikinci günündə postlarda olublar. Sərt karantin rejiminə nəzarət tədbirləri bu gündə davam etdirilir. Paytaxtın müxtəlif küçə və prospektlərində postlar qurulub. Polis əməkdaşları bütün avtomobilləri, o cümlədən fəaliyyətinə icazə verilən müəssisələrin xidməti avtomobillərində saxlayır. Avtomobillərin içərisində olan şəxslər bir-bir ayrı-ayrılıqda yoxlanılır. Gün ərzində yollarda avtomobillərə təsadüfi hallarda rast gəlinirdi. Karantin rejiminin tələblərini pozanlarsa birmənalı olaraq cərimələnirdi. Paytaxta giriş-çıxışa qoyulan məhdudiyyət də qüvvədə qalmaqdadır. Hazırda biz Bakı-Şamaxı yolunun 31-ci kilometrliyində qurulan post ərazisindəyik. Burada da hər hansı bir mülki avtomobilə, ümumiyyətlə, hər hansı gediş-gəlişə rast gəlmək demək olar ki, mümkün deyil. Təsadüfi hallarda yük avtomobilləri gəlir ki, onların da sənədləri yoxlanılır. Daha sonra paytaxt ərazisinə keçməsinə icazə verilir. Daxili İşlər Nazirliyi qadağanın ilk günü yol verilən qayda pozuntularının sayını da açıqlayıb. Məlumata görə gecə saat 12-yə dək, yəni bir sutka ərzində Bakı, Sumqayıt, Gəncə, Lənkəran və Abşeronun avtomobil yollarında 1083 nəfər karantin qaydalarını pozduğu üçün cərimələnib. Nurlan Vilayətoğlu, Həmid Əhmədli, ARB Xəbər. Bəy, gündüz saatlarında paytaxtda piyadaların və avtomobillərin hərəkəti ilə bağlı mənzərəni gördünüz və bir qədər sonra canlı bağlantılarda Bakıda və Sumqayıtda olan müxbirlərimiz bu dəqiqələrdə yaşanan vəziyyəti göstərəcəklər. Odur ki, evdən çıxmaq icazəsi və imkanı olmayan şəxslər diqqətiniz bizdə olsun. Qardaşlardan biri öldü, digəri reanimasiyalıq oldu. Sumqayıtda baş verən hadisədə qarşı tərəfdə həyatını itirdi. Dəhşətli qətlin təfərrüatları. Biz indi isə dünyanın mənzərəsinə nəzər salacağıq. Koronavirus böhranı günü-gündən dərinləşir. İndiyədək 7 milyona yaxın insana virus diaqnozu qoyulub. Qurbanların sayı isə 400 mini keçib. Siyahının ilk sırasında qərarlaşan Amerika Birləşmiş Ştatlarında yoluxanların sayı 2 milyona yaxınlaşır. 112 mindən çox insan həyatını itirib. Növbəti pillədə qərarlaşan Braziliyada da vəziyyət ürək açan deyil. Burada 680 minə qədər yoluxma, 38 mindən çox ölüm halı qeydə alınıb. Avropada ölüm sayına görə ən yüksək göstərici Böyük Britaniyadadır. Burada 40 mindən çox insan virusun qurbanı olub və indiyədək 285 minə qədər yoluxma qeydə alınıb. Rusiyada isə son sutka ərzində virusdan 134 nəfər ölüb və bununla da dünyasını dəyişənlərin sayı 5859 nəfərə çatıb. Yoluxanların sayı 468 minə yaxınlaşıb. İranda rəqəmlər belədir. 172 min yoluxma, 8300 ölüm faktı. Ermənistanda yoluxanların sayı 13 mini keçib, 200 nəfər virusun qurbanı olub. Koronavirus pandemiyası qlobal iqtisadiyyata ciddi zərbə vurub və Dünya Bankının prezidenti
David Malpass belə bir bəyanatla çıxış edib. Bildirib ki, infeksiya səbəbindən 60 milyon insan həddindən artıq yoxsulluq içində ola bilər. Onun fikrincə, gəlir itkisinin dərhal təsiri, eləcə də tibbi və sosial nəticələri həqiqətən ciddiləşir. David Malpass pandemiyanın dünya iqtisadiyyatına pis zərbə olduğunu vurgulayıb. Onun sözlərinə görə bu, əhalinin milyardlarla gəlirinə təsir edəcək və onun açıqlamasına görə koronavirus böhranının iqtisadi nəticələri 10 illərlə davam eləyə bilər. Dünyanın danışdığı daha bir hadisə. Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqtonda son günlərin ən böyük nümayişi keçirilib. Etirazçılar dinç şəraitdə festival formasında aksiyada iştirak ediblər. Mərkəzi küçələrdə nəqliyyatın hərəkəti dayandırılıb. Əsas hadisələr Ağ Evin yaxınlığındakı Lafayette meydanının qarşısında baş verib. Nümayişçilər New York, Kaliforniya, Minnesota, Chicago, Florida, Virginia və digər ştatlarda da küçələrə axın edərək polis zorakılığına qarşı etirazlarını bildiriblər. Nümayişlər bir neçə gündür dinç keçdiyindən artıq New York'da vaxtından əvvəl komendant saatı ləğv olunub. Nümayişçilərə dəstək olaraq Fransa, Almanya, İtaliya, Çin və İsraildə də oxşar mitinglər keçirilib. Və biz yenidən ölkə gündəminə qayıdaraq. Ermənistan Silahlı Birləşmələri Ağdamda növbəti təlimə başlayıb. ARB xəbərinin Qarabağ bürosunun məlumatına görə düşmənin nəzarət etdiyi Azərbaycan torpaqlarında keçirdiyi manevrlərdə ağır artilleriya qurğularından istifadə olunur və silahlardan atılan mərmilərin səsi cəbhə yanı yaşayış məntəqələrində aydın eşidilir. Azərbaycan ordusunun təlim hissə və bölmələrində gənc əsgərlərin and içmə mərasimi keçirilib. Müdafiə Nazirliyinin məlumatına görə əsgərlər təntənəli surətdə hərbi andı qəbul edərək vətənə sadiq olacaqlarına söz veriblər. Sonra Nazirliyin nümayəndələri və hərbi hissələrin komandanlığı gənc əsgərləri təbrik edib və vətəni olan əsgəri borcunu ləyaqətlə yerinə yetirməyi arzulayıblar. Yekunda şəxsi heyət təntənəli marşla tribuna önündən keçib. Və anonsunu etdiyimiz dəhşətli qətil hadisəsi. Sumqayıtda baş verən kütləvi bıçaqlanmada iki nəfər həyatını itirib. Ötən gün axşam saatlarında 10-cu mikrorayon 6 saylı binanın yaxınlığındakı parkda Namiq Rəhimov adlı 31 yaşlı şəxs aralarında baş verən mübahisə zamanı Tofiq Qasımovun kürək nahiyəsinə, onun qardaşı Zöhrab Qasımovun isə ağciyərinə nüfuz edən bıçaq xəsarətləri yetirib. Zöhrab Qasımov hadisə yerində dünyasını dəyişib, amma o ölməzdən qabaq Namiqi ürəyindən bıçaqlayıb. Namiq Rəhimov isə xəstəxanada həyatını itirib. Zöhrabın qardaşı Tofiq Qasımovun isə vəziyyətinin ağır olduğu bildirilir. Davanın borç pul üstündə yaşandığı deyilir və hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Göyçayda isə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə gecə saatlarında Bakı-Şamaxı-Yevlax yolunun Göyçay ərazisindən keçən hissəsində eyni adlı çayın üzərindəki körpünün yanında qeyd alınıb. İbrahim Bəşirov idarə etdiyi Ford Transit markalı yük avtomobili ilə hərəkətdə olarkən yolu keçən piyada rayon sakini 49 yaşlı Vüqar Yusifovu vurub. Yaralı aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib və faktla bağlı araşdırmalara başlanılıb. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, sərt karantin qaydalarının tətbiq olunduğu iki günün bitməsinə saatlar qalıb. Hətta fikir də var idi ki, son saatlarda insanların küçəyə çıxmasına nəzarət azalacaq. Gəlin görək, indi vəziyyət necədir və indi hər zaman adi günlərdə maşın əlindən tərpənməyə macal olmayan bir əraziyə. Az neft meydanına bağlanacağıq və bizimlə birbaşa bağlantıda Nurlan olmalıdır və biz ondan
hazırki vəziyyəti öyrənəcəyik. Və qeyd edelim ki, elə Nurlandan sonra biz Sumqayıta bağlanacağıq. Sərt karantin qaydalarının tətbiq olunduğu şəhərə, daha bir şəhərə. Amma gəlin öncə Azneft meydanındakı vəziyyəti öyrənək, daha sonra Sumqayıtdakı vəziyyəti sizə çatdıracağıq. Nurlan, axşamın xeyir olsun. Axşamın xeyir, Səlminə. Nurlan, necədir vəziyyət? Nələri müşahidə elədin? Bəli, Səlminə, bütün paytaxt ərazisində olduğu kimi Azneft dairəsi ərazisində də ümumiyyətlə səssizlikdir. Yollarda təsadüfi hallarda avtomobil görmək mümkündür. Bu da ehtimal olunur ki, həmin fəaliyyətinə icazə verilən müəssisələrin işçiləridir. Bilirsiniz ki, Azneft meydanı, ümumiyyətlə bu yol, Neftçilər prospekti ən çox yükü olan yollardan biridir, əsas yollardan biridir, hətta mən deyərdim alternativi olmayan yollardan biridir və bu yoldakı hazırki mənzərəni mən deyərdim kadrlar daha gözəl izah edir və həqiqətən də bu ərazilərdə bir səssizlik hökm sürür. Bu ərazilərdə bir daha qeyd edim ki, təsadüfi hallarda avtomobil görmək olar, istənilən istiqamətlərdə avtomobillərin olmadığını kadrlardan da siz görə bilərsiniz. Həm Neftçilər prospekti istiqamətində, həm digər istiqamətlərdə avtomobil sıxlığı, ümumiyyətlə avtomobillərin ciddi hərəkəti müşahidə olunmur. Halbuki bu saatlarda həmişə burada hərəkətə hətta dövlət yol polisi təşkil edirdi, yəni nizamlayırdı ki, burada tıxac yaranmasın və bu ərazilər ümumiyyətlə sıxlıqla yadda qalan bir ərazilər idi və artıq Azneft dairəsində bəlkə də tarixindəki ən böyük səssizliyi yaşayır və bu iki gündür ki, bütün paytaxt ərazisində bu müşahidə olunur və mən deyərdim ki, başı dincəlir. Səlminə. Nurlan, çox sağ ol, təşəkkür edirik və doğrudan da Bakı dincəlir, istirahət edir və biz indi Sumqayıta bağlanacağıq və qeyd edelim ki, elə pandemiya başladığı dövrdən bu şəhər virusa yoluxma hallarına görə öndə gedən ərazilərdən olub. İndi orada vəziyyət necədir, məhdudiyyətlərin son saatları necə keçir, bunu Aysel'dən öyrənəcəyik. Aysel, axşamın xeyir olsun. Axşamınız xeyir, Səlminə xanım. Aysel, necədir vəziyyət? Gün ərzində yaşananlarla bağlı məlumat əldə edə bildin mi? Və ümumiyyətlə, məhdudiyyətlərin belə deyək, son saatları necə keçir Sumqayıtda? Bəli, Səlminə, biz hazırda Sumqayıtdayıq. Olduğumuz ərazi Sumqayıtın düz mərkəzidir. Səməd Vurğun küçəsi ilə Sülh küçəsinin ərazisi kəsişdiyi nöqtədir bura. Bəli, ötən gün və bugün iki gün müddətində ölkədə sərtləşdirilmiş karantin rejimidir və bu müddət ərzində Sumqayıtda da nəzarət güclüdür. Hazırda kadrlardan da görürsüz, ərazidə Daxili İşlər Nazirliyinin əməkdaşları, daxili qoşunların hərbi qulluqçuları əraziyə nəzarət aparırlar və kadrlardan o da aydın görünür ki, küçələrdə hərəkət tamamilə məhdudlaşdırılıbdır. İctimai nəqliyyat istifadə olunmur. Fərdi nəqliyyat vasitələri yollarda hərəkəti tamamilə dayandırılıbdır. Bəli, biz Sumqayıta girəndə, Sumqayıtın girəcəyində postların qurulduğunu da gördük. Hətta bizim özümüzü belə yoxladılar. Şəxsiyyət vəsiqələrimizi, icazə kağızlarımızı tələb etdilər. Onu da qeyd edim ki, şəhərə daxil olan hər bir maşında eyni vəziyyətlə qarşılaşır. Yəni, hər bir adam, avtomobilin içərisində olan adamlar bir-bir yoxlanıldıqdan sonra onun onların şəhərə girişinə icazə verilir və onu da qeyd edeyim ki, ərazidə artıq bir saatdan artıqdır ki, biz buradayıq, ərazidə olan polis əməkdaşları ilə söhbət apardıq. Məlum oldu ki, iki gün müddətində qaydalar çox nadir hallarda pozulub və həmin qaydanı pozan şəxslərə qarşı da elə yerindəcə təlimatlandırılıblar və onlara qarşı, əgər hər hansı bir müdaxilə olarsa, elə yerindəcə onlara qarşı müvafiq tədbirlər görülüb. Səlminə, hələlik bizdən bu qədər.
Təşəkkür edirəm və hörmətli tamaşaçılar, bir daha xatırladım ki, biz Azneft meydanından və eyni zamanda Sumqayıtdakı ən son vəziyyəti sizə təqdim elədik. Və bir daha qeyd edim ki, bu iki gün eyni zamanda maraqlı hadisələrlə yadda qaldı. Bakıda 9 aylıq hamilə qadın avtomobildə övladını dünyaya gətirib. Ailə üzvləri qadını xəstəxanaya çatdırmaq üçün təcili yardıma və polisə müraciət edib və hadisə yerinə ilk gələn Bakı şəhər baş dövlət Yol Polisi İdarəsinin inspektoru xidməti avtomobillə qadını xəstəxanaya aparıb, lakin yolda olarkən təbii doğuş baş verib və qadın avtomobildə övladını dünyaya gətirib. Faktı təsdiqləyən idarənin İctimai Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov bildirib ki, son iki gündə bu tip hadisələrə rast gəlinir. Zərurət səbəbindən xəstəxanaya gedə bilmək üçün belə şəxsi maşından istifadəyə icazə verilmədiyindən təcili tibbi yardıma müraciətlərin sayı xeyli artıb. Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasından ARB xəbərə verilən məlumata görə əvvəlki günlərdə müraciətlərin sayı 1600-ə çatırdısa, son sutka ərzində bu rəqəm 2300-ə yaxınlaşıb və briqadalarında sayı 139-dan 155-ə çatdırılıb. Eyni zamanda xidmət göstərən tibbi personalın da sayı artırılıb. Bəzən olur ki, hətta bir nəfər zəng edib müraciət edir ki, mən aptekə gedə bilmirəm, adi bir ağrı kəsiciyə görə təcili yardım çağırmağa məcbur qalır. Ümumiyyətlə, son gündə temperaturla bağlı müraciətlər üstünlük təşkil edir, amma çağırışların çox olduğunu nəzərə alaraq çeşidləmə aparırıq. İlk öncə həyatı vacib çağırışlar icra olunur, səbəbə görə gözləyə bilirsə, bir az həmin çağırışları yubadaraq təcili çağırışlardan sonra icra edirik. Bakı Metropoliteni sabahdan gücləndirilmiş iş rejimində çalışacaq. Qurumun mətbuat xidmətindən verilən məlumata görə iyunun 8-i səhər saat 6-dan Metropolitenin bütün heyəti iş başındadır. Pik saatlarda qatarların hərəkəti Həzə Aslanov 28 may xətti üzrə 2 dəqiqə intervalla olacaq. Gücləndirilmiş iş rejimi ilə bağlı əlavə işçi qüvvəsi ayrılıb, ehtiyat qatarlar hazır vəziyyətə gətirilib. Səhər saatlarında operativ qərargahın əlavə göstəriş və tövsiyələri olarsa, iş prinsipi həmin qaydalara uyğunlaşdırılacaq. Küçələrin boş olması şəhərdə geniş miqyaslı dezinfeksiya işləri üçün yəqin ki, ən yaxşı imkandır. Elə Bakı Şəhər İcra Hakimiyyəti bu boşluqdan istifadə edərək paytaxt yollarını növbəti dəfə virus və çirkabdan təmizləyib. Artıq 5-ci dəfədir ki, paytaxt ərazisində xüsusi məhlullarla dezinfeksiya işləri aparılır. Səhər saat 9-dan başlayan proses hazırda Abbas Qulağa Başxanov küçəsində davam edir. Bu dəfəki dezinfeksiya işlərinə kommunal təsərrüfat xidmətlərinin 40 ədəd xüsusi texnikası və 2000 əməkdaşı cəlb olunmuşdu. Proses gün ərzində tək küçə və prospektlərdə deyil, səkilərdə, park və meydanlarda, yaşayış binalarının girişlərində, məhəllələrdə, idman əyləncə qurğularında, məişət tullantılarının atıldığı konteyner meydançalarında da aparıldı. 300-dən artıq, hətta müəyyən olunmuş qrafikdə olan küçə və prospektlərdən əlavə daha yeniləri də əlavə edilir. Bakı şəhərinin ətrafındakı qəsəbələrdə də bu cür dezinfeksiya işləri aparılır. Əvvəlki dezinfeksiyalar zamanı əvvəlcədən xəbərdar etmiş olsa da, yenə də küçədə insanlarımız baxımından istəyir, nəqliyyat baxımından hərəkətliyi müşahidə olunur. Bugün gördüyünüz kimi küçə və prospektlərimiz istəyir, nəqliyyat baxımından istəyir, insanların hərəkətliyi baxımından demək olar ki, boşdur. Bu da bizim üçün dezinfeksiya işlərinin daha effektli, daha rahat, daha uyğun şəkildə aparılmasına böyük kömək edəcək. Bakı Şəhər İcra Hakimiyyəti əmin edir ki, mərkəzi yollarla yanaşı, kənar yaşayış masivlərindəki küçələrdə də gündəlik tibbi profilaktik və dezinfeksiya işləri davam etdiriləcək. Səbinə Qurban, Samir Rəsulov, ARB Xəbər. Və hörmətli tamaşaçılar, artıq saat 20:24-dür, yəni bu deməkdir ki, sərt karantin qaydalarının qüvvədən düşməsinə 10 saata yaxın vaxt qalıb, yəni bu saatların da müəyyən bir hissəsini, yəni 6 saatı da geciyə düşdüyünü nəzərə alsaq, yəni cəmi 3 saata yaxın demək məhdudiyyətlərin qüvvədən düşməsinə vaxt qaldı.
Bəli, nəticələr necə olacaq? Təbii ki, bu bir neçə gündən sonra bəlli olacaq və təbii ki, məqsəd bizi həm xəstəlikdən qorumaq, eyni zamanda normal həyata qaytarmaq idi və düşünürük ki, bunlar əldə olunacaq və bununla da buraxılışımızı yekunlaşdırırıq. Diqqətinizə görə minnətdaram.